Aleyhisselamın bu kelamı ki var, usikum nefsi bi takvallah ve nazmi amrikum. İmam Ali Aleyhisselam takvanın kenarında nazim kelimesini buyurubdu. Məfhumda, zihində, fikrimizdə bu kəlmələr bir-birindən ayrı bir kəlmələrdir. Amma zahirdə, xaricdə bunu bir yerdə görmək olar. Çünki Əl-Əleyhisselam insanları təqvaya dəvət etdiyi halda buyurur ki, işlərinizdə də nəzimli olun, nizamlı olun. Təqvalı insanın xüsusiyyəti budur ki, onun həyatı nəzimle olsun, nizam intizamla olsun. Eğer nizam intizam olmasa, bu demek değil ki, təqvasızlıqdır. Təqva nədir? İnsanı haramdan saxlasın, günahdan saxlasın. Təqva insanın mənəviyyatında olan bir xüsusiyyətdir ki, insanı haram ve günah yoldan saxlaya. Təqvalı insan özünü günahdan, haramdan çəkindirə bilər. Namazını əvvəl vaxta qıla bilər. Ancaq bəzən o təqvanın içərisində nəzm olmaya bilər. Məsələn, biridir, haram günahdan çəkinir, ancaq namaz, misal üçün, namaz əvvəl vaxta qılınmalıdır, gecikdirir, bir saat sonra qılır, iki saat sonra qılır. Bu da təqvadır, ancaq bu təqvada nəzm yoxdur, nizam intizam yoxdur. Əl-Əleyhisselam təqvalı şəxsi bu cür bəyan edir ki, təqvanın ardınca buyurur ki, işlərinizdə nizam yaradın, nəzm yaradın. Odur ki, mümin bəndə Allaha bəndəçilik eləyən hər bir şəxs öz həyatını nizam-intizam əsasında qurmalıdır. Bilməlidir, neçə saat iş başındadır, neçə saat ibadət etməlidir, neçə saatini dincəlməlidir, istirahətini eləməlidir. Bu insan üçün bir proqramdır. Bu mübarək Ramazan ayı bizə o şansı verir ki, biz öz həyatımızı nizamlayaq, öz həyatımızı islah eləyək, düzəldək. Bu ay mənəviyyat aydır, bu insanları paçlamaqla bərabər insanları Allaha tərəf aparır. Allaha tərəf getməyimiz üçün həyatımızı bu aydan, bu ay elə bil bütün ayların başlanğıcıdır. Bu ayda özümüzü necə nizamlasaq, başqa aylarda da təsiri o cürlü olacaqdır. Ona görə təqva mühim məsələdir və təqvanın ətrafında da insan öz həyatını nizamla yaşamalıdır. Odur ki, buyururlar, böyük ustadlar da deyir, o ki, sübhdə qalxdın, namazın qıldın, zöhrdə özünlə müraqibət elə. Gör, neynəmsən, sübhdən zöhrəcən, hansı işləri görmüsən? Hansı savabları görmüsən Allah üçün? Hansı işləri görmüsən? Onu nəzərindən keçir ginən. Sübhdən zöhrəcən 5 saat, misal üçün, vaxt deyək, 6 saat vaxt deyək. Bu 6 saat ərzində hansı işlər görmüsən? Savablar eləmsən, o savabların şükrünü Allaha elə. Günah eləmisənsə, xətalara yol vermisənsə, o xətalardan tövbə elə. Allah insan üçün 7 saat möhlət verir. Bir günahı ki, xətanı ki eləyirik. 7 saat əməl namiyə yazan mələklərə deyər, dayanın, dayanın, yazmayın. O ki, bir savab iş görürük, onu tez qeyd eləyərlər mələklər. Ancaq bir günah ki, bir xəta ki eləyirik, Allah deyər, dayan. 7 saat İzin ver, bəlkə bəndən o xətasından, günahından tövbə eləyib mənə tərəf qayıdacaqdır. Ona görə diqqətli olmalıyıq. Bu sübhdən ta zöhrəcən özümüzə diqqət eləməliyik ki, hansı işləri görmüşük. Xətamız varsa istiğfar eləməliyik, tövbə eləməliyik. Əsr namazı zamanı, əsr namazını qıldıqdan sonra hətta Peyğəmbər İslam özü 70 dəfə istiğfar eləyərdi. Deyərdə, əstəğfirullah Rabbi və tuv elə. Bu demək deyildi ki, Peyğəmbər günah eləyirdi, xəta eləyirdi. Xeyr,
bir növ bizə örgədirdi, təlim verirdi. Ümmətin günahlarının bağışlanmağı üçün o istiğfarı edirdi. Məsumiyyətdə xəta yoxdur, məsumiyyətdə günah yoxdur. Məsum elədiyi istiğfar da ümmətin bağışlanması üçün olunan istiğfardır. Və bizə örgədəcəyi təlimdir. Yox, əgər savabımız olubsa, şükür eləməliyik. İnsan bir əməl ki görür, bu üç şərt əsasında olur. İnsanın əməlləri üç şərt əsasında olur. Bəzən o qədər arxayın düşürük ki, bizim namazımız inşallah ki qəbuldur, orucumuz inşallah ki qəbuldur. Əlbəttə, ümidlə biz bu inşallahları deyirik ki, Allah inşallah çəkdiyimiz zəhmətləri zay eləməz. Allah o qədər rəhimlidir ki, namaz qılmayanla qılanı eyni qərar verənməz. Allah ədalətlidir. Ancaq bəzən biz öz əməllərimizin qəbulu üçün də çalışmalıyıq. Əməl etmək şərt deyil. Mən oruc tutdum, amma bilmirəm bu orucum qəbul olub ya yox. Bunun üzərində çalışmalıyıq. Odur ki, əməl üç şeydən ibarətdir. Üç şərti var əməlin qəbul olunmasında. Birinci budur ki, əməlin düzdüyü. Əməli gərək düzgün yerinə yetirəsən. Misal üçün, oruc tuturuqsa gərək imsak vaxtınacan orucumuzu bağlayaq. Bu əməlin nəydi? Səhihliyidir, düzgünlüyüdür. Namaz qılırıqsa gərək dəstəmazı düzgün yerinə yetirək. Səcdəsini, rüqusunu düzgün yerinə yetirək. Qiraətimizi düzgün yerinə yetirək. Bu əməlin səhihliyidir, düzgünlüyüdür. Və bu əməlin səhih olması üçün əhkamı, hökmlərimizi düzgün bilməliyik. Bir də var əməlin qəbul olunması. Əməlin qəbul olunması nə çox diqqət eləmək lazımdır. Əgər biz səhərdən axşamacan az qalıb oruc tuturuqsa, onun şəri hökmlərinə riayət eləyib, düzgün riayət eləyiriksə, bu əməl nədir? Səhihdir, düzgündür. Ancaq qəbul olub olmamağını hələ bilmirik. Mən oruc tutmuşam, hələ bilmirəm mənim orucum Allah qəbul eləyib yoxsa yox. Ümitsizləşdirmirəm, ha, yəni deyirəm diqqət eləməliyik ki, əməlimizin qəbul olunması üçün. Məsələn, bir tarixi misal çəkirəm. Həzrəti Adəm əleyhissalamın evlatları Habil və Qabil hər biri bir dənə qurban kəsdi tarixdə. Allah Habilin qurbanını qəbul elədi, amma Qabildən qurbanı qəbul eləmədi. Odur ki, əməlin üzərində ixlas mühüm məsələdir. İxlas mühüm məsələdir. Bir mömin barəsində Allah Teala Qur'an-ı Kerimdə buyurur ki, Qəd əfləhəl müminin, müminun, əlləzinəhum fi salatihim xaşiun. Deyir, möminlər nicat tapar. Hansı möminlər? O kəslər ki, onlar namazlarında xuşu halındadır. Bu bir dəstə. Amma bir tərəfə keçirik, bir ayədə də Allah Teala buyurur ki, Və vəylül lil musallin, vay olsun namaz qılan halına. Bir tərəfdə Allah tərif eləyir bir mömini, bir tərəfdə isə onun namazını deyir ki, vay olsun namaz qılana. O ki, onlar deyir, nicat tapar, onların namazlarındakı xuşu halında olar, namazları namaz olar, oruçları oruc olar. Yəni, qəbul olunar Allah dərgahında. Deyir ki, və vəylül lil musallin, əlləzinəhum ansəlatihim. Səhun, onlar deyir, o kəslər ki, vay dediyi şəxslərin ardınca deyir, onlar o kəslər ki, namazlarında səhlənkardılar. Bu nəyə bənziyir? Elə bil, bir dənə bina tikisən, bir yerdə gedib, bir ərazidə torpağı götürüb, orada bina qaldırsan, ev tikisən. Ancaq axırda gəlib deyirlər ki, bu evi düzgün yerdə tikməyibsən, buna sənət verə bilmirik. İbadət bu cür nədir? İbadəti edirik, bəzən İbadəti o xımsız, belə deyək də, bina tikirsən, xımı yoxdur. Qumun üstündə tikirsən. Oruc olan insan gərək gözü, qulağı, dili, əməli günahdan paklansın, günahdan çəkinsin ki, o əməl qəbul olmağa doğru geçsin, qəbul olmağa tərəf geçsin. Bəs hansı əməl qəbuldur? Əhsanlı əmələ ən yaxşı əməl hansı əməldir? Allah Teala Qur'an-ı Kerimdə də buyurur ki, Əlləzi xaləqəl məvtə vəl həyət liyəblüvəkum əyyukum əhsənu əmələ.
deyir, hansınızın əməlinizin daha gözəl olduğunu sınamaq üçün deyir, ölümü və həyatı yaradan odur. Əməlin qəbul olma şərtlərindən bir neçəsinə işarə edib sözümü yekunlaşdırırım. Birinci şərti budur ki, insan öz etiqadını düzgün qərar verməlidir, düzgün olmalıdır etiqadında. Əgər etiqad ki, zay oldu, insanın əməli qəbul olunması onun Allaha olan etiqadı qədər olacaqdır. Əlləzinə əmənu və ləm yəlbisu imanəhum bizzulm. Quran buyurur ki, o kəsilər ki, deyir, iman gətiribdir, insanlar, imanlarını zülümlə aradan aparmasın. İman gətirən kəsilər, deyir, öz imanlarını zülümlə aradan aparmasın. Yəni, Allaha şərik qoşmaqla. Şərikli şirk o deyil ki, elə gedəsən, bütün qabağında dayanasan. Bəzən biz öz əməllərimizin incəliyində də şirkə yol veririk. Şirk eləyirik. Kömək Allahdan olmalıdır. İnsanlar bir vasitədir. Ancaq bəzən biz o köməyi insanlarda görürük. Bunun özü şirkdir. Görsən, bir mömindir. Allah üçün saqqal saxlamır. Saqqal şəriətdə vacibdir. Saqqal saxlamır. Ancaq atası, anası dünyasını dəyişir. 40 gün saqqal buraxır. Gəl görəsən. Bu şirkdir. Allahın hökmünü ayaq altına alırıq. Valideyn üçün, yaxınlarımız üçün saqqal saxlayırıq. Ancaq Allah 14 əsrdir Peyğəmbərinə əmr eləyib ki, misal üçün, saqqalı divindən qırxmaq olmaz, misal üçün deyirəm. Amma görürsən, bu saqqalı təmiz götürür. Bəzi əməllər var, incəliyə gedəndə o şirklə qarşılanır. Deyir ki, şirk də insanın imanını zay eləyər, Quran buyurur. Yenə deyirəm, şirk bütün qarşısında dayanmaq deyil. Biri etiqaddır. İnsan gərək etiqadında çox diqqətli olsun. Bir dənə tarixdən bir dənə dastanı sizə nəzərinizə çatdırım. İki nəfər, iki qardaş olur tarixdə Həzrəti Peyğəmbər sallallahu dövründə yaşayır. Biri Abdullah ibn Cəş, biri Ubeydullah ibn Cəş olur. Abdullah Uhud döyüşündən qabaq gəldi Peyğəmbərin yanına, dedi, ya Rəsulallah. Məni dua elə ki, mən tikə-tikə olum, şəhid olum İslam yolunda. Baxın, imanın ləzzətinə. Dedi, ya Rəsulallah, məni dua elə, mən döyüşdə tikə-tikə dorxanım. Uhud döyüşündə şəhid oldu Abdullah. Ubeydullah da iman gətirmişdi. Ubeydullah da iman gətirdi. Müsəlmanlar ki, Həbəşiyə hicrət eləyən zaman bu da getmişdi. Orada Həbəşədə gördü ki, nə, orada bir dəstə insanlar var, bunlar şərab içirlər. Gəldi bunlarla biraz oturdu, durdu, oturdu, durdu, yavaş-yavaş meyilləndi, başladı şərab içməyə. Şərab içməyə gizlində başladı, şərab içməyə axırda da dünyasını imansız dəyişdi. Odur ki, əvvəl gərək insanın etiqadı möhkəm ola. Etiqad ki, möhkəm olmadı. Əlləzinə əmənu və ləm yəlbisu imanəhum bizzulm. O kəslər ki, iman gətirdilər, onlar zülümlə imanlarını aradan aparmasınlar. İkinci şərt, istəyirik ki, əməlimiz, ibadətimiz qəbul olsun. İkinci şərt budur ki, gərək əməllərimizin qəbul olma şərtlərinə diqqət eləyək. Namaz qılandı, tək namaz qılır, ancaq nə xums çıxır, nə zəkat çıxır, nə başqa bir xeyrul əməl görür. Bəzən insanın namazının qəbul olmamağının şərtlərindən biri odur ki, insan xumslu boynuna ki, haqq gəlib gedib o pulla libas alıb geyirsənsə, o namazın batildir. İncəliklərə diqqət eləmirik. Zəkat həmçinin, əgər boynumuza zəkat hökmü gəlirsə, xums hökmü gəlirsə, biz bundan boyun qaçırdırıqsa, bizim aldığımız, yediyimiz qidaların haramlığı var bizim üçün. Bu da namazın qəbul olmamağına şərait yaradır. Üçüncü şərt odur ki, bəzən insanın ictimai məsələlərdə
diqqətli olmalıdır. Görürsən, bir dənə mömin düşür bir-birinin yanına, başlayır boş-boş qeybətlər eləməyə. Onun dalınca danışmağa, bunun dalınca. Birinci, qeybət kişiyə məxsus bir xüsusiyyət deyil. İnsan ki qeybət eləyir, sözün var, əgər bir nəfərə sənin sözün varsa, onu çək, o sözü onun üzünə deyil. Əgər sən onun gedib arxasınca danışırsansa, bu qeybət olur və qeybətin də ictimaiyyətə böyük fəsadları var. Fəsad verdiyi zaman da insanın əməli qəbul olunmaz. Hədisdə var, deyir, qeybət eləyərsənsə 40 gün ibadətin qəbul olunmaz. Ona görə çox diqqətli olmaq lazımdır. Əməllərimizin qəbul olunmağına çalışmalıyıq. Ola bilər, yenə deyirəm, səhərdən axşama can ac qala bilərik. Amma bilmirik bizim orucumuz qəbuldur ya yox. Bunun üzərində çalışmalıyıq. Orucu açanda diqqətli olmalıyıq, tutanda diqqətli olmalıyıq, gün ərzində diqqətli olmalıyıq ki, Allah Taala bunu qəbul olan oruclardan qərar versin inşallah.